Kaşdədəki aylarda toylarla bağlı bəlli qaydalar çərçivəsində yeni standartlar yaranacaq. Ölkə TV xəbər verir ki, bu növbə 24-ün iş vaxtı verilişini açıqlamasında İlin məclisinin Səhiyyə komitəsinin sədri müavini Rəşad Mahmudov deyib. Bu gün ölkəmizdə əhalinin 7-8 faizi peyvəndlənib. Lakin vətəndaşların 50-60% vaksinasiya olunmayana və ya koronavirus məh부 olmayana qədər bütün qadağaların aradan qaldırılması xeyalını reallığa çevirə bilməyəcək. İşləndirəm ki, qarşıdakı ağada rəqəmlər aşağı düşdüyü çəkmədən, əsas sosial həyatımızda tədbirlərin keçirilməsi və sairə kimi məqamlar üçün bəlli qaydalar çərçivəsində standartlar yaranacaq. Amma bu demək deyil ki, pandemiya bitmiş vəziyyətdədir, o bildirir. Tam orta təhsil səviyyəsi üzrə 15-16 aprel 2021-ci il tarixlərində keçirilmiş buraxılış imtahanlarının nəticələri elan olunub. O barədə APA Dövlət İmtahan Mərkəzindən bildirilib. İmtahan nəticələri saat 17:50-dən etibarən mərkəzin saytına yerləşdirilib.